Və sonda Ağdamda ilk dəfə olaraq kitab bayramı keçirilib. Tədbir ümumi lider Heydər Əliyevin xatirəsinə həsr olunub. Rayon icra hakimiyyətinin təşkilatçılığı ilə baş tutan tədbirdə millət vəkilləri və ziyalılar iştirak edib. Tədbirdə ümumi liderin Azərbaycan dövlətçiliyinin inkişafı ilə bağlı tarixi xidmətlərindən söz açılıb. Onun bütün sahələrdə, o cümlədən mənəvi dəyərlərimizin qorunmasında, mədəniyyətin, elmin, ədəbiyyatın inkişafındakı xidmətlərindən danışılıb. Kitab bilikdir, kitabsız bilik yoxdur, biliksiz inkişaf yoxdur. Və bugün hər bir Azərbaycan gənci oxumalı, öyrənməli, yaxşı mütəxəssis olmalı, yaxşı bilikli insan olmalı, müstəqil dövlətimizə, xalqımıza ləyaqətlə xidmət etməli, bacarmalı.